Yol qəzaları bütün dünyada baş verir. Olması da qaçılmazdır. Amma o da faktdır ki, qəzalar məhz yol kənarındakı dəmir arakəsmələri səbəbindən daha çox itki ilə nəticələnir. İş o yerə çatıb ki, el arasında bu dəmir arakəsmələrə ölüm arakəsmələri də deyirlər. Paytaxtın bəzi ərazilərində, eləcə də magistral yollarda belə dəmir arakəsmələrə rast gəlmək mümkündür. Baş verən qəzalar zamanı dəmir arakəsməyə çırpılan avtomobillərdə ölüm sayı daha çox olur. Ekspertlər bunu həmin təhlükəsiz sədlərini daha yumşaq materiallardan hazırlanması ilə əlaqələndirirlər. Metal olur. Yəni dəmirin müxtəlif qarışıqları və xəritələri. Özdə onların yerləşim konstruksiyası belədir ki, onlar əyri dayaqlar üzərində qoyulur. O, bəlkə də bir dayağın üstünə. Dayağın üstünə təxminən 1 metr məsafədə belə hərəkət hissəsinə tərəf uzanıb, onun o üfüqi hissəsi belə yerləşdirilibdir də. Bax, o 1 metrlik zona ondan ötəridir ki, deformasiya eləmək imkanı olsun. Yəni, 1 metrə qədər deformasiya eləyəndə qırılmasın, qopmasın, dərhal deyək ki, avtomobili buraxmasın. Bax, əsas təyinatı budur. Dəmir arakəsmələrə görə sürücülər narahatlıqlarını bildirirlər. Əslində yığışılsa lap yaxşı olar. Çox təhlükəlidir o yollarda. Hətta bir yüngül bir qəza olanda da ölümlə nəticələnir. Hər yerdə yığışdırılıb, demək olar ki, bu ərazidə qalıb, çox yerdə dəyişilib. İnşallah yaxın ki, burada da dəyişdirirlər. Onları betonla əvəz edəsələr daha yaxşı olardı. Həm də ki, işıq qaytarıcılar var. Ondan da vursalar çox qəşəng olardı. Burada çox vaxtı bu arakəsmələrdə yəni qəzalar olur. Həm də ki, o təhlükəlidir. Yəni insan tez daha çox həsarət alır. Yəni çox şey, maşına da ciddi ziyan dəyir. Hazırda dəmir arakəsmələrin betonla əvəzlənməsi prosesi davam etdirilir. Çalışılır yol ayrıcılarında, xüsusən magistral yollarda. Dediyim kimi, yəni dəmir beton maneələrdən istifadə olunsun, çünki onun aşağı hissəsində təkər qaytaran hissələr var. Düzdür, normal sürət həddi seçdikdə sürücü, yəni yol hərəkəti qaydalarına riayət etdikdə qəfil hər hansı bir səbəbdən qəza baş verərsə və bu zaman həmin dəmir beton maniyə avtomobil çırpılarsa, bu zaman qarşısını alacaq həmin deməli təkər qaytaran hissələr hesabına qəzanın baş verməsinin daha ağır fəsadlara gətirib çıxarmasının qarşısı alınır. Əksər hallarda baş verən qəzalarda beton arakəsmələr qəza zamanı avtomobilə və yol infrastrukturuna dəyən ziyanı minimuma endirir. Ekspertlər bu metodu effektiv saymasalar da, əvvəlki ilə müqayisədə uğurlu hesab edirlər. Dünyanın əksər ölkələrində isə dəmir arakəsmələr elastikləri ilə əvəzlənir. Nəqliyyat vasitələri elastik arakəsməyə çırpıldıqda ona və yol infrastrukturuna az ziyan dəyir. David Nuraşviri, Elnur Abbasov, Heydar Rəsulzadə, Tural Orucov xəbərlər.